Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Rusiya və Ukrayna nümayəndə heyətləri arasında Belarusun Brest vilayətində keçirilən danışıqlar başa çatıb. Bu barədə Interpress az xarici mətbuata istinadən xəbər verib. Ukrayna Prezidenti Volodymyr Zelenskinin ofis rəhbərinin müşaviri Mikhail Podolyak bildirib ki, Ukrayna və Rusiya arasında humanitar dəhlizlər məsələsi ilə bağlı danışıqlarda müsbət irəliləyişlər var. Danışıqların üçüncü raundu başa çatıb. Humanitar dəhlizlərin maddi-texniki təminatının yaxşılaşdırılmasında bəzi müsbət irəliləyişlər var atəşkəs və təhlükəsizlik zəmanətləri ilə yanaşı, nizamlamanın əsas siyasi bloku üzrə intensiv məsləhətləşmələr davam etdirilib, deyə Podolyak qeyd edib. Qeyd edək ki, danışıqlarda Rusiya nümayəndə heyətinin tərkibi dəyişməyib. Ona Rusiya prezidentinin köməkçisi Vladimir Medinski başçılıq edir.